Mən demək olar ki, 93-cü, 93-cü ildən Azərbaycanın uğrunda gedən döyüşlərdə ağır yaralanmışam. Aranzəmin Pirəcəmal döyüşlərində olmuşam. Ağdam rayonunun 845 nömrəli hərbi hissəsi Allahverdi Bağırovun batalyonunda olmuşam. Yaxşı döyüş yoldaşlarımız olub, ürəklə də getmişik. Ancaq bu torpağın üstündə döyüşmüşük, qan döymüşük. İndi bugünkü gündə bizə bir qarış torpaq qəhədə çəkilir. İndi sabah mən dövlətə övlad verəcəm. Mən də övlad böyüdürəm. Borcudur. Əskərlik bu uşaqların borcudur ki, gedə çəkə gələ. Ancaq mənim özüm nə gün görmüşəm ki? Bax, bu da qaldığımız yataqxanadır. Neçə illərdir burada qalırıq. Evdə də demək 3 uşaq, 2 də biz üzr istəyirəm aləmlə. Bak, bu bir otağın içinde yaşayırıq, darısqallıq. Körpələr ayağımızın altında, indi girib də baxa bilərsiniz. Bir-bir uşaqları bastalıya-bastalıya çölə çıxırıq. Hansı ayağının altında qaldı, qaldı. Sonra yağış yağır, ikinci mərtəbə 2-3 dənə vanna qoyur, altdan da 1-2-3 dənə vanna mən qoyuram. Nədir yağış damsın, ora tökün bu tərəfə. Vay dıçın, qardaş, bu qoyma onu da deyim, da ora kimi. Məsələn, əyəqin altını süpürürsən, vay dikin bir dənə mismar vurasan. O saati görə 8 hektar töküldülər. Əl dəymə, dünya dağılar. Bəs bu uçur mənim başım axı, bəs mənim onu neyim? Bələntinə yaşayış mümkündür, yəni. İçəridə Allah hamd olsun, gecə içəridən kresaların o taxtanın yiyintilərinin səsləri gəlir. Bax, Quranın adına hamd olsun, gecə oturmaq mümkün deyil. Yəni, sakitçilikdə içəridə kresayında bir dəqiqə səs gəlmir. 8 illik, 9 illik, mən bilən 8 il olmalıdır ki, bunların müddəti var idi dikiləndən sonra. 30 ildən çoxdur ki, yəni binalar durur. Yəni, çox qəzalı vəziyyətdədir. Özünüz, yəni, çəkdüzdə gördünüz də faktı. Qabaqdan qış gəlir, soyuq havadır, yağış yağır, qar yağır, xəstəsi var, uşaq var, yəni bu yaşayışda heç kim yaşaya bilməzlər. Biz necə eləyək ki, bu düzəlsin bu məsələ?